Yol verin bu kervana. Kervanda şehit gelir. Üç renkli bayrağıma bükülmüş Tofik gelir. El vurmayın siz ona. Yarısından kan damır. Torpaq şehit istemir. Torpaq kana susanır. Siz yol verin kervana. Kervan hara tələsir. Şehit balam göylerde. Allahıma müntəzir. Bəzəyin bu şehidi. Şehit toyu bugündür. Toy paltarı üç rəngli arzulara bölündü. Şehid balalar gəlir. Şehid general gəlir. Pişvazına çıx Allah. Bunlara qıyanların yuvasını yıx Allah. Şehidim gəl, balam gəl. Ərşə qalxıb nalam gəl. Qan ağlayır eloban. Doza bilmir, anam gəl. Şehid oldu balalar. Göydən qan, yaş süzüldü. Minlərlə bayrağıma bütün vətən büküldü. Ağdəyi bağlaram, başa qara bağlaram. Fələk sənin sinəni, göz yaşımla dağlaram. Bəs yetər bu səbir, dözən verəm mən daha. Şehid balam. Gedim, əmanətsən Allaha.